Bu ilin iyul ayında qeydiyyat orqanlarında 2768 nikah qeydə alınıb. Mediasiya xidmətləri nəticəsində psixoloqla söhbətə cəlb edilmiş şəxslərdən 9 cütlük nikahın pozulmasından imtina edib. Ötən ay yeni doğulanların sayı isə 11105 olub. Onlardan 5851-i oğlan, 5214-ü isə qız olub. Doğumun ən çox qeydə alındığı rayonların beşliyində Şəmkir də var. İyul ayında ad, atadı və soyadının dəyişdirilməsi ilə bağlı qeydiyyat şöbələrinə 116 müraciət qeydə alınıb.